O, yayın istisində ictimai nəqliyyatda gənc bir oğlanın qəzəblə axan gözyaşlarını sildiyini görür. Yaxınlaşıb soruşur ki, heç sənin kimi gənc də bu şəkildə gözyaşı tökərmi? Gənc oğlan cavab verir ki, əgər 3 il bir ali məktəbdən kəsilərsə, başsız qalmış bacı qardaşlarına çörək pulu qazanmaq üçün iş tapmazsa, əlbəttə tökər. Soruşanın öz məşəqqətli uşaqlığı və gəncliyi yadına düşür. Oğlanı yanına salıb indizə kəsilib çıxdığı ali məktəbə aparır. Onun xahişi ilə gəncə həmin ali məktəbin gecə şöbəsinə qəbul edib, gündüzlər isə elə həmin institutun tələbə yataqxanasında qaravulçu kimi işə götürürlər. O, hələ 2 yaşında olanda anasını itirmişdi. 5 yaşında 1918-ci ildə atasını ermənilər qətlə yetirib. Atası Qazaxdan, anası Tiflisdən idi. Atası anasını qaçırtmışdı, sonra isə Tiflisə köçmüşdülər. 1918-ci ildə ermənilər Tiflisdə yaşayan azərbaycanlılara qarşı soyqırma başlayanda onlar qaçıb Azərbaycana gəlirlər. Amma bilmirdilər ki, eyni hadisələr Bakıda da cərəyan edir. O vaxt Əliağanın cəmi 5 yaşı vardı. 3 qardaş idilər. Çox çətinliklərlə boya başa çatdılar. 7-ci sinifi bitirən Əliağa gəmi təmiri zavodunda işə düzəlir ki, çörək pulu qazansın. Eyni vaxtda zavodun dram dərnəyinə də yazılır. Elə ilk günlərdən dram rəhbəri onun istedadını sezir. Dəyərli izləyicilərim, bugün sizlərə Əliağa Ağayevin keçdiyi ömür yolundan danışacağım. Azərbaycan komediya aktyorluğunun parlaq simalarından olan, səhnəyə hər tamaşada ilk gəlişindən milli teatr tariximizdə bir kimsədə görünməmiş duzlu, cəlbedici və qeyri-adi səsi ilə tamaşaçıları ofsunlayan Əliağa İsmailoğlu Ağayev 22 mart 1913-cü ildə Bakıda doğulub. Oynadığı obrazlar tezliklə Zavod kollektivinin, sonra Bakı cəmaatının diqqətini çəkib, onlarda maraq yaradır. Bu minvalla Əliağa hələ çox gənc yaşlarından gənc tamaşaçılar teatrının truppasına gəlib çıxır. Onu Mirzağa Əliyev kimi sənətkar bəyənir, ştata götürülməsi nail olur. O vaxtdan bu teatrın afişasında yeni, həm də ətrafını tamaşaçı toplaya biləcək bir imza yazılır. Əliağa Ağayev. Gənc tamaşaçılar teatrının özünü qoyanlardan biri olan aktyor, az bir zamanda oynadığı obrazlarla, istedadı və xoş xasiyyəti ilə hamının sevilməsinə çevrilir. Kollektivin gənc qızları arasında onu sevənlər də az deyildi. Amma Əliağanın gözü onlardan birini tutmuşdu. Ne görüm kızı mənə verirsən ya yok, vermezsen gelip bir ayrı kız alarım, diyerem o olmasın bu olsun. Gənc aktörü isə Cəbahir İskəndarovu ilə səhnədə tərəf müqabili idilər. Məhəbbətlərinin özünü də elə o səhnədə qoyuldu. Ağadadaş Qurbanov bir gün onların münasibətlərindən xəbər tutub, Əlağını yanına çağırıb deyir ki, bu qız mənim teatr truppamda yetişib, bu teatrın səhnəsinə çıxıb. Mənə öz balan kimi əzizdir, sən də yaxşı oğlansan. Ona qarşı münasibətin ürəkdən deyilsə uzaqlaş, ürəkdən deyilsə gecikmə, yaxınlaş. Ürəyini qıza açmağa cəsarət eləməyən gənc bu sözlərdən sonra qəti addım atıb Cəvahirlə evlənir. Uşaqları dünyaya gələndən sonra Cəvahir xanım evdə oturmalı olur. Əlağa uşaqları ona ehtibar edib, özü sənətin zirvələrinə doğru keşməkeşli yola çıxır. Onun da oynadığı Hacıqara tamaşasına Mircəbə Bağırov da baxır. Tamaşadan sonra Bağırov Əlağanın yanına çağırtdırır. Qardaşı Mirzağa 1937-ci ildə represiyaya uğrayan aktyor kəfənini boynuna salıb rəhbərin qəbuluna yollanır. Sən demə, Mircəvə Bağırov onu çağırtdırıb ki, oynadığı obrazdan heyranlığını ifadə etsin. Deyib ki, çox bəyəndim. Fəxri adının olub-olmadığını da soruşub. Bir müddət sonra Əliağa Ağayevə əməkdar artist fəxri adı verilib. Sonra da xalq artisti olub. Gənc tamaşaçılar teatrında ilk və o vaxtlar yeganə xalq artisti Əliağa Ağayev idi. Əşi, sənə nə? Öz zəhmətinizlə qazanmışıq, xərcləyirik. Bura bax, abala zəhmət haqqı sənin niyə olur? O ki, arvadın şövkətin pullarıdır. Bəs arvadım şövkət kimindir? Ona SSR xalq artisti fəxri adı verilməsi üçün aktyora Komünist Partiyasından keçməsi təklif olunub. Hər dəfə bu söhbətdən yumorunu işə salmaqla yayınan aktyor ömrünün sonuna qədər nə partiyaya daxil olub, nə də SSR xalq artisti adı üçün cəhd göstərib. O olmasın bu olsun filmindən sonra Əliağa Ağayevi hamı tanıyırdı, amma adı ilə deyil, oynadığı obrazla, Məşədi İbad kimi. Aktyorla bircə çox tamaşalar hazırlayan rejissor Ağakişi Kazımov xatırlayır ki, bir dəfə İraqda qastrol zamanı Əliağa bazarda itib. Dedilər ki, bu harda ola bilər. Hər ləndin bazarı gördüm ki, bir yerdən səsi gəlir. Gördüm ki, əfqanlar yığılıb onun başına, qabağında da bir bağlama. Dedim, bu nədir gətirmisən? Dedi, tanıdılar məni, Məşədi İbad oynayanım, mənə kürk verdilər. Mirzağa Əliyev dünyasını dəyişəndən sonra bir gün Şıxəli Qurbanov Əliağa Ağayevi çağırıb deyir ki, sən azdramanın səhnəsində lazımsan.
Əliağa Ağayev əşyalarını götürmək üçün doğma teatrına gələndə Gənc Tamaşaçılar Teatrının ilk aktyorlarından biri Süleyman Ələsgərov qəmə qərq olur. Sən bu teatrın qapısına qıfıl vurub gedirsən. Buranın tamaşaçıları bundan sonra azdıramaya gedəcəklər. Əliağa Ağayev Məşədi İbadı oynayanda qara, gür saçları olub. Film təbii alınsın deyə özü saçlarını dibindən qıxdırıb. Mən ki, əlhəmdülillah, bu işliyəm. Hop, hop. Maşallah deyim ki, gözləyiniz. Saqqalının üstündə isə günlərlə özü işləyib. Nəhayət təbii göründüyünü hiss edəndən sonra çəkilişə razılıq verib. Əliağa Ağayevin çox güclü hafizəsi olub. Rolun sözlərini bircə dəfə oxumağı bəs edirmiş ki, çaşmadan zamanında deyə bilsin. Onun teatrın bufetinə girməyi yetərmiş ki, bütün aktyorlar başına yığışsın. Deyib gülməyi, yeyib içməyi çox xoşlayarmış. Elə bunun da cüdazına gedir. Heç vaxt şəxsi işləri üçün kimdənsə xahiş etməyi xoşlamayıb. Bir qızı, iki oğlu vardı. Deyirdi ki, bir rolların, bir də övladlarındır həyatdakı qazancım. Sənətini də çox sevərdi, amma övladlarının bu sənətə gəlməsinə razı olmazdı. Oğlu Vaqif ondan gizlin o vaxtki İncəsənət İnstitutunun rejissorluq fakültəsinə qəbul olunmuşdu. Hər il atasına politexnika hazırlaşıram deyə yalan satan Vaqif Ağayev yalnız diplomunu alandan sonra onu atasına göstərib həqiqəti etiraf etmişdi. Vaqif Ağayev çox istedadlı rejissor oldu. Musiqili komediya teatrının səhnəsində şöhrət qazanan Hicran tamaşasına o quruluş vermişdi. Heyf ki, həyatdan vaxtsız köçdü. Xeyirli olan yerdə sədrimiz nə deyəcək? Ki? Münəvvər. Əliağa Ağayev sağlam adam idi. Ömrü səhnədə, yeyib içməkdə, çəkilişlərdə keçdi. Son illər, yəni ömrünün axırlarında səhhətində bəzi narahatlıqlar olub. Bu da yaşının göstəricisi idi. Çəkildiyi son Evlənmək istəyirəm filminin rejissoru Cahangir Mehdiyev danışır ki, biz onu qızdırmanın içində çəkdik. Dedim ki, çəkilişi təxirə salaq, sizə ziyan dəyə bilər, razılaşmadı. Həkim çağırıb iynə vurdular. Temperaturu biraz düşdü, çəkdik. Çəkilişdən sonra təcili yardımla getdi. Amma ondan sonra neçə-neçə çəkilişlərdə, tamaşalarda oldu Əliağa Ağayev. 70 yaş ərəfəsində yubiley qabağı dostları ilə kafedə oturub deyib gülmüşdülər. Əliağa Ağayev danışdığı lətifəyə ətrafdaşlarla bircə ürəkdən gülüb. Necə ürəkdən gülübsə, ürək damarı patlayıb. Dostları elə biliblər ki, zarafat edir. Baxıblar ki, yox, kişi dünyasını dəyişib. Əliağa Ağayev 3 noyabr 1983-cü ildə dünyasını dəyişib. Görmədə səni şad edərəm